Salam mənim əziz anam. Necəsən? Yəqin ki deyəcəksən, ay oğul, səndən uzaqda mən necə ola bilərəm? Anacan, sənə bu dəfəki məktubum qısa olacaq. Çünki birazdan döyüş başlayacaq. Bəlkə də bu mənim sənə yazdığım son məktub olacaq. Səndən bir xahişim var, ana. Nə olursa olsun, daima başını dik tut. Üzülmə. Mən qardaşlarımla birgə şəhid olsam, bu xalqımızın gələcəyi, vətənimizin bütövlüyü uğrunda olacaq. Vətən şərəfimiz, qeyrətimiz, qürurumuzdur. Ona ana vətən deyiriksə, deməli anamız kimi də qorumalıyıq. Bu özünü bu torpağın övladı sayan hər kəsin boynunun borcudur. Gərəkərsə uğrunda şəhadətə yüksəlmək ən böyük mükafatımızdır. Mən də burada döyüşən qardaşlarım kimi sizdən nigaran deyilim. Çünki arxa cəbhədə də bizim mərd qardaşlarımız var. Və xalqımız əvəz olunmaz xalqdır. Hər bir əsgər ailəsini və torpaqlarını xalqımıza əmanət qoyur. Və xalqımızın da bu əmanətə sahib çıxacağına əminik. Biz çəkinmədən bu haqq döyüşünə ona görə sevinclə atılırıq ki, xalqımız qürurla yaşasın, zəfər bizim olsun, bayrağımız zirvələrdə dalğalansın. Çünki ulu babalarımızdan bizə miras qalan torpağın parçalanmasına izin verə bilmərik. Şəhid belə olsaq, gələcək nəsil üçün Azərbaycanımızı tam qoruyacaq. Hələlik anacan, sizi xalqımıza, xalqımızı isə Allah əmanət edirik. Hörmətlə, səni canından çox sevən oğlun Rafiz. Oğlum, çay iç, axıra qədər. Bu da sənin zəhmət haqqında, buyur. Götür oğlum, götür. Haqqını satım anasın. Necə yəni çıxdın? Oğlunuzdur. Mən... Oğlumdur. Allah rəhmət eləsin. Başımız sağ olsun. Vətən sağ olsun. Mən də könüllü yazılmışam. Öz növbəm gözləyəm. Oğlum, yenə də bu sənin haqqında götür. Zəhmət olmasa götür. Anacan. Şəhidlərimizin haqqı bizim üstümüzdə çoxdur. Onlar bizim üçün, bu vətən üçün şəhid olublar. Biz nə edəcək onların haqqını ödəyə bilmərik. Əziz həmvətənlər, əziz bacılar və qardaşlar, böyük fəxarət və qürur hissi ilə bəyan edirəm ki, Şuşa şəhəri işğaldan azad edildi. Şuşa bizimdir, Qarabağ bizimdir. Şükürlər olsun, şükürlər olsun Allah, şükür olsun. Şükürlər olsun, ay Allah səni. Qalx oğlum, qalx. Oğlum, qalx. Qalx oğlum, qalx. Bax, həmişə başınızı belə dik tutun. Bizə bu sevinci yaşadan oğulları dünyaya gətirən anılar. Sizin haqqınızı necə eləyə biləcək? Gözün aydın olsun oğlum. Şuşa bizdədir. Qələbə bizimdir. Sən bu günləri nə qədər arzulamışsan. Arzumuza çatdıq oğlum. Şükürlər olsun Allah. Rəfizim. İnsanlar bu sevinci dar otaqda tək yaşaya bilməzdilər. Haqqınızı həvalə edirəm.
Seninle danışırsan oğlum. Benim oğlum bugünler şimdi bir şey. Halkımızın bile birliğini görünce yüreğim gurur hissiyle dolur. Bak. Rafizim gözü gürür. Boynuna kurban olur. Başımız sağ olsun. Həqiqətən də sənin oğlun tamam başqa oğul idi. Vətən sağ olsun. Əmizan, bu məhlədəki oğlanların hamısı sənin övlətlərindir. Başın sağ olsun. Bunu həmişə də belə bil. Nə vaxt nə lazım olsa biz hamımız canla başla sənin qulluğundayıq. Bax, təzə növbələrimizdir. Nə qulluq edeyim sizə? Çox sağ ol. Elə dedim biraz meyvə götürüm. Uşaqların başı qarışsın. Almadan armuddan hərəsindən bir kilo versən bəsdir. Balaca nəvəm həyətdə elə o yana bir yana ata deyib qışqırır. Baş üstə. Kömək elə. Həlbala, mən gələnə qədər müştəriləri yola salırız. Gedəyəm. Ay oğlum, mən hərəsindən bir kilo dedim. Burada çoxdur. Əmi, bunu mən istədim. Nə qədər ki canımda can var, mən sənin qulluğunda olacaq. O şəhid balalarının qulluğunda olacaq. Düzdür. Mən sənin oğlun kimi vətən müharibəsində iştirak edə bilmədim. Heç olmasa qoy onun balalarına xidmət edeyim. Gedəyəm. Sağ ol oğlum. Vətən çörəyi sizin kimi oğullara halal olsun. Əmi, gördüyün bu məhsulların hamısı bizim qardaşlarımızın. Şəhidlərimizin qanı ilə suvarılan torpaqlarda yetişib. Onların övladlarına xidmət eləmək bizim borcumuzdur. Yoxsa bu vətənin torpağında gəzmək bizə haram olar. Gedəyəm. Sən də deyəsən aprel döyüşlərində yaralanmışdın axı. Hə, elə ona görə də məni ordudan təxris elədilər. Allah ziyarətiniz qəbul etsin. Allah razı olsun. Vətən sağ olsun. Bacı, təyinət taxta saraydı. Qurtuluşa zəhmət olmasa. Baş üstə. Qızım, sən də şəhidlərimizi ziyarət eləməyə gəlmişdin. Əmi, atamı görməyə gəlmişdik. Qızım, sakit. Böyüyəndə mən də hərbiçi olacağam. Sən böyüyəndə müharibə olmayacaq. Ana,
Bəs demişdin, atam bizə sıvaqdaşı qoymayacaq. Kızım, niyə elə deyirsən? Atam bizi nə vaxt dəl qoyub? Görmürsən, hər gün evimizə nə qədər qonaq gəlir. Həm də atam həmişə bizdən olacaq. Həmişə. Ana, bəs mən görmürəm axı. Ağıllı bala. Onlar hər zaman başımızın üstündə. Ürəyimizdə. Uşağımdan da hələ bildim atam da qalxacaq. Görəsən, o bizi eşitmədi. Sözsüz eşitir. Axı onlar bugün üçün də düşünür. Zəhmət olmasa qabaqda saxlayarsınız. Baş üstə baş. Uşaqların ataları bütün haqları bizə qanı ilə, canı ilə deyibdir. Biz də balaca bir yola görə onun övladlarından pul ala bilmərik. Axı, bu sizin haqqınızdır. Zəhmət çəkmişsiniz. Yox, bacı, yox. Əgər biz bu torpağa rahat ayaq basa biliriksə, rahatça çörəklilik qazanıb uşaqlarımıza verə biliriksə, deməli biz bunu şəhidlərimizə borçluyuq. Nə vaxt lazım olsa bir qardaş kimi görürüz. Balacım, ala bunu, nəsə lazım olsa dayı qulluğunda hazırdır. Bir dənə zəng elə, bəs. Allah razı olsun.